Allah. Allah. Alo. Alo. Bəli. Şimdi. Ay hanım, bu gece yatmayasan sen. Geç yatlar, ne var? Alo. Ha, buyur, nedir? Kimiydi? Kim lazımdı? Kime yığmışsan? Cəsir, sen kimin nömrəsini yığmışsın? Bağışlayın xanım, səhv yığıbdılar. Ha, səhv yığıblar ilə hər dəqiqə yuxudan doğuzacaqsan sən məni. Kimi yığmışsın? Ne bileyim sen ki?